Azərbaycanda səhiyyə sistemi tam mənası ilə çöküb. Bu barədə Ələsgər Əhmədoğlu öz Facebook səhifəsində məlumat paylaşıb. Azərbaycan Respublikasının Səhiyyə Nazirliyi və təbib qəsdən ölkədə COVID-in yayılması ilə məşğuldur. Şənbə günü yoldaşım yüksək temperaturla xəstələndiyində dərhal şübhələndim və 814 qaynar xəttinə zəng etdim. Bir neçə saat musiqi dinlədikdən sonra məlum oldu ki, telefonları musiqiyə calayıb əkiliblər. Sahə həkiminə zəng edib vəziyyəti izah etdim. COVID şübhəsi olduğunu, dərhal test üçün səyyar sağlıq çalışanlarının yönləndirilməsini xahiş etdim. Həftə sonu olduğundan işləmədiklərini bildirdilər və bununla bağlı yalnız qaynar xəttə zəng etməyimi dedilər. Təbibin qaynar xəttinə, yəni 15:42-yə zəng etdim. Mənə xeyli gözlədikdən sonra operator bildirdi ki, Bakı şəhərinə Səhiyyə Nazirliyi məsuliyyət daşıyır. Onlar da bazar günü işləmir və yalnız birinci gün 814 ilə əlaqə saxlamalıyam. Mən hər ehtimala qarşı apteka gedib COVID testi aldım və cəmi 3 dəqiqədə müəyyən olundu ki, COVID testinin nəticəsi pozitivdir. Bu nəticələrlə bazar günü təkrar 15:42-yə və 814-də zəng edərək vəziyyəti izah etdim. Həmin xəstənin COVID testinin əslində pozitiv olduğunu və belə halda birinci gün məktəbə, dərsə gedərsə, hər kəsi yoluxdura biləcəyini bildirdim. Hər ikisinin cavabı isə mənə eyni oldu. Bazar günü işləmirik. Birinci gün 9-dan sonra zəng edin. Yenidən sahə həkimi ilə əlaqə saxladım. Testin nəticəsini, işlədiyi məktəbin ünvanını, ev ünvanını və digər zəruri bilgiləri göndərdim. Xahiş etdim ki, xəstə COVID-dir və belə çıxması həm mənəvi, həm də hüquqi məsuliyyət yaradır. Siz gəlib test götürün. Cavabları isə bu oldu ki, Səhiyyə Nazirliyinə məlumat verəcəyik. Müraciət edənlər çoxdur. Bəlkə 2 günə gələrlər. Təkrar 814-də zəng etdim. 40 dəqiqə müxtəlif musiqiləri dinlədikdən sonra operatorda bir xanım bugün çox məşğul olduqlarını bildirdi. Saat 15:00-dək işləyirik. Siz poliklinikaya müraciət edin deyərək telefonu astı. Təkrar poliklinika ilə əlaqə saxladım və mənə dedilər ki, yazıb göndərmişik. Xəstə çoxdur. Qalanı isə bizlik deyil. İkinci gündə belə zənglər və ötür-ötürlərlə keçdi. Üçüncü günə söz verdilər. Bugün də bütün günü gözləyib, arada bir neçə dəfə 814-də zəng edib uzun musiqilər altında terapiyaya keçdik. 5 gündür şəxsin COVID olduğu bilindiyi halda bu rəzalət davam edir. Ölkədə COVID-i məhz bu səhiyyə sistemi sürətlə yayır, həm də bunu qəsdən edir. Mənim bu yaşadıqlarım buna şübhə yeri qoymur. COVID xəstəsi müəllimi, işçini qeydə almayıb məktəbə, işə məcbur etməyə sövq edərək, deyə Ələsgər Əhmədoğlu bildirib.